Milli Məclisdə deputatlar maraqlı fikirlər səsləndirib. Onların sözlərinə görə qız qaçırmanın cinayət halı kimi qeydə alınması qanunla yığışdırılması lazımdır. Bu barədə kanunca Təmiz Dünya Qadınları Yardım İctimai Birliyinin sədri Mehriban Zeynalova danışıb. Mən inanmıram ki, bu qanun qəbul olunsun, çünki qanunun geriyə dəyişməsi bizim üçün heç də xeyir gətirməz. Biz sivil qanunlarla ölkəni idarə etmək istəyirik və eyni zamanda biz müxtəlif stereotiplərin, köhnə möhumatların, adətlərin aradan qaldırılması ilə bağlı mübarizə aparırıq və bu ailə, uşaq, qadın problemləri üzrə komitənin strategiyasında da var. O cümlədən Azərbaycan hökumətinin qadınlara qarşı ayrı seçkinin bütün formaların ləğvi ilə bağlı konvensiyada bir öhdəlik kimi götürülüb və mən əksinə hesab edirəm ki, qəbul olunmuş qanun məhz o stereotiplərin və ənənələrin, möhumatların aradan qaldırılmasına yönəlmiş bir addım idi, yəni o cinayət məsuliyyəti. Və hesab edirəm ki, bu qanun qüvvədə qalmalıdır, qətiyyən əleyhinəyəm onun geri dəyişməsinə. Çünki istənilən halda, əgər şəxs ailə qurmaq istəyirsə, o halda bu şəxslərin imkanı var ki, ailə məcəlləsinə və digər qanunvericiliklərinə görə iki tərəf könüllü şəkildə dövlət müəssisəsinə, yəni vətəndaş aktlarının qeydiyyat şöbəsinə müraciət edib rəsmiləşdirə bilər. Təsəvvür edin, o qanun geri olsa, yenə az yaşlıların uğurlaması, bu bir-birinə zidd olan maddələrdir. Yəni, məcburi nikah və eyni zamanda erkən nikah və buradan da ona qarşı qız qaçırtma, bunlar bir-biri ilə bağlı olan məsələdir. Yəni, bunun birini götürsən, demək o birisi aktivləşəcək. Ona görə bu mümkünsün. Statistika açıqlandı və az yaşlı, yəni məktəbli qızların abort sayıları demək olar ki, kifayət qədər böyük rəqəmdir. Və sizcə belə halların yaranmasında əsas səbəbkar kimdir? Valideyn yoxsa məktəbdə müəllimlər və Bu məsələ, biz o rəqəmləri, Kamran müəyyən deyəsən rəqəmləri idi də Səhiyyə Nazirliyinin idi. Demək, məsələ ondadır ki, bu 1500 nəfər idi deyəsən. 1300. Yəni, bu qədər əhalinin içində bu elə də böyük rəqəm deyil. Nə mənada? Düzdür, biz narahatçılıq bildiririk. Burada zorlama prosesində ola bilər hansısa hadisə hamiləliyi, onun abortu və yaxud qeyri gənclərin bir-biri ilə sevgi münasibətlərinə doğa bilər. Erkən nikahdan. Erkən nikahdan olması mənim ağlıma batmış. Çünki erkən nikah belə ki, ailə quran şəxslər heç vaxt birinci uşağı abort eləməzlər. Yəni, bunu erkən nikah kateqoriyasına aid etmək düzgün deyil. Amma təbii ki, olur, məsələn, kimlərsə zorlama prosesində hamiləyə qala bilər və yaxud kimlərsə bir-birinə sevgi yaşaya bilər, hamilə qala bilər və burada 15-16 yaş az idi. 16 yaşdan da sonrakı devirdə bu cinayət məsuliyyəti deyildi. Əgər kimsə 16 yaşdan yuxarı cinsi münasibətdə olubsa, qarşı tərəf bunu zorlama və yaxud ki, nə kimi qiymətləndirmir və sadəcə olaraq gənclərin arasında ola bilər. Bu həmişə olub, yenə də olacaq və bunu belə, xüsusi belə, nə bilim, mentalitetə zəd kimi və sovet dönəmində də olub. Son illər ölkənin, demək olar ki, ən biabırçı, gündəmi zəhd edən biabırçı xəbərlərindən biri də məktəb direktorlarının məktəbli qızlara eşq elan etməsi və hətta onların yaxın münasibətdə olmaq istəməsi sevdasına düşməsidir. Sizcə bu səbəblərin artmasına Az yaşlıların seksual təhriki məsələsi təsdiq olunursa, bu cinayətdir və mən hesab edirəm ki, belə adamlar məktəbdə baş verirsə, əlaxüsdə vəzifəsindən sui-istifadə edirsə, o cinayət məsuliyyətidir. Mən hesab edirəm, belə adamlar ağır cəza məhkum olmalıdırlar. Çünki həm az yaşlı, həm vəzifədən sui-istifadə etmə, həm erkən seksual münasibətlərə cəlb etmə, bunlar hamısı ciddi bir problemdir və eyni zamanda ciddi cinayətlərdir. Bunun cinayət məsuliyyəti bir mənalı şəkildə araşdırıldıqda, bəzi hallarda görürsünüz kimlərsə kiməsə böhtan dağıtır. Bu da var, ənənə yeni bir tendensiya oyanıb. Kimsə kimlərsə qisas almaq istəyirsə, məhz seksual münasibətlər elədir ki, bu təsdiqini tapmalıdır. Düzdür, bəzi hallarda seksual təhriklər kifayət qədər sübut olunan olmur, çünki əldə sübut yoxdur. Məsələn, ola bilsin ki, mənim yadıma gəlir sovet dönəmində bizim məktəbdə bir direktor var idi.
həmin dövrün tanımış inqilabçılarının qohumu idi. Və biz sonra da mən böyüyəndən sonra başa düşdüm və qızlar danışırdılar. O uşaqlar məsələn icazə almaq istəyəndə çağırılmış kabinetinə hamıya tapşırmışdı mütləq şəkildə gəlib direktordan və sığallayırmış qızlar. Yəni demək istəyirəm ki, belə hallar həmişə olur. Və son sualımız ölkədə ərlər tərəfindən döyülən xanımlar haqqında demək olar ki, hər kəs danışır və məlumatlıdır. Bəs xanımlar tərəfindən döyülən ərlər necə? Rəqəmlər getdikcə artır. Uşaq və qadın problemləri üzrə komitə bunu 15% qiymətləndirmişdi. Təbii ki, belə hallarda mövcuddur. Biz deyə bilmərik ki, biz idealıq və qadınlar hamısı idealdır. Bu absurd olar və elə ailələr var ki, bəyək dediyim ki, ola bilsin döyməsin, amma kifayət qədər kişini elə vəziyyətə salsın ki, kişi bütün şəxsi keyfiyyətlərini itirsin.